Azərbaycanlı bloger Hüseyn Həsənov izləyicilərinə verdiyi sözü tutub. Mətbuat az olaya istinadən bildirir ki, o səhifəsində keçirdiyi səsküylü yarışın qalibini seçib. Belə ki, 30 milyonluq lüks avtomobilin sahibi Tacikistanlı məktəblı olub. Lakin o maşından imtina edib. Hüseyn buna səbəbi məktəblinin avtomobilin pulunu istəməsi olduğunu bildirib. Həsənov onun ailəsinə düşündüyü üçün belə etdiyini söyləyərək 30 milyon rublu, yəni 675 min manat pulu Tacik məktəbliyə bağışlayıb.